Bakı-Qazax magistralının Şəmkir rayonu ərazisindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi olub. Reportun Qərb mərkəzinin məlumatına görə hadisə rayonun 3 yol deyilən ərazisində qeydə alınıb. Belə ki, VAZ-2107 və QAZ-3110 markalı avtomobillərin toqquşması nəticəsində bir qadın hadisə yerində dünyasını dəyişib, daha 2 nəfər 83-cü il təvəllüdlü Kərimov Daşqın Davudoğlu və 84-cü il təvəllüdlü Kərimov Vüqar Əlioğlu isə müxtəlif dərəcəli xəsarətlər alıblar. Yaralılar Şəmkir rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır.